Uzunluğu 2 santimetr olan karandaş, əyrilik radiusu 20 santimetr olan qabarıq güzgüdən 5 santimetr uzaqda üz yuxarı vəziyyətdə saxlanılır. Onun xəyalına, yerini, hündürlüyünü və xüsusiyyətlərini tapın. Əvvəlcə bu məsələyə uyğun bir şəkil çəkmək lazımdır. Yaxşı olar ki, videonu dayandırıb, məsələdə verilənləri şəklini çəkməyə özünüz yoxlayasınız. Gəlin başlayaq. Deməli bizə bir ədəd qabarıq güzgü verilib. Bilirik ki, onun əyrilik radiusu 20 santimetrdir. Gəlin bu məsafəni də şəkildə göstərək. Budur. Bu çəkdiyimiz xətt əyrilik radiusudur və uzunluğu 20 santimetrə bərabərdir. Yadımıza salaq ki, güzgü düsturunda fokus məsafəsindən istifadə olunur. Fokus məsafəsini tapmaq üçün də əyrilik radiusunun ortasındakı nöqtədən, yəni fokus nöqtəsindən qütbə qədər olan məsafəni ölçmək lazımdır. Deməli bu 20-dirsə, fokus məsafəsi də 10 santimetrə bərabər olmalıdır. Daha sonra bilirik ki, uzunluğu 2 santimetr olan karandaş qabarıq güzgüdən 5 santimetr uzaqlıqda yerləşib Deməli karandaşı təxminən buralarda bir yerə qoymaq lazımdır. Uzunluğu 2 santimetrdir, amma bunu daha sonra qeyd edəcək. Güzgüdən 5 santimetr məsafədə olduğu üçün bura 5 santimetrə qeyd edək. Deməli cisim məsafəsini və fokus məsafəsini bildik. İndi isə xəyal məsafəsini yaxud xəyalın alındığı yeri hesablamaq lazımdır. İlk növbədə gəlin güzgü düsturunu yazaq. Yadınıza sala. Güzgü düsturu 1 bölünsün böyük F bərabərdir 1 bölünsün kiçiy F üstəgəl 1 bölünsün D. Bu disturda şərellərə diqqət etmək lazımdır. Daha sonra başa düşmək lazımdır ki, işarələri necə qoymalıyıq. Bunun üçün bu şəkildə bir koordinat sistemi kimi baxacağıq. Koordinat sisteminin mərkəzi olaraq güzgünün qütbünü götürəcək. Sol tərəfi üfüqi istiqamətdə aksis oxu olaraq götürəcək. Yəni qütbün sol tərəfindəki məsafələr müsbət, sağ tərəfindəkilər mənfi olacaq. Bu cismin mövqeyilə bağlıdır. Yəni cisim burada, güzgünün sağında olduğu üçün güzgüdən və yaxud kütübtdən, yəni koordinat sisteminin mərkəzindən sol tərəfdəki qiymətlər müsbət işarə, sağ tərəfdəkilərdə, yəni cismin yerləşdiyi tərəfdə olan qiymətlərdə mənfi işarə ilə göstəriləcək. Növbəti addımda artıq bunu bildiyimiz üçün bu işarələri düsturda yerinə qoyub məsələni həll edə bilərik. Yenə də həmişəki kimi yaxşı olar ki, videonu dayandırıb məsələni həll edib kiçik f-in qiymətini tapmağa çalışasınız. Gəlin indi birlikdə baxaq. 1 Bir bölünsün böyük f hansı ki 10 santimetrə bərabərdir, bu fokus nöqtəsinə məsafəsidir və müsbətdir. Deməli buraya sadəcə müsbət 10 yazmalıyıq. 1 bölünsün kiçiyə. Xeyalın harada alınacağını hələ bilmədiyimiz üçün bunu olduğu kimi saxlayıb üstünə gəlirik 1 bölünsün d. Hansı ki cisim məsafəsini bildirir. Cismin oxu mənfi tərəfdə olduğu üçün d də mənfi olacaq. Deməli d-nin yerinə -5 qoyuruq. İndi isə təkcə bu tənliyi həll etmək qalır. Bu mənfini buraya da yaza bilərik. Çünki mənfi müsbət elə mənfiyə bərabərdir. Kiçiyin qiymətini tapmaq üçün hər iki tərəfin üstünə 1 bölünsün 5 gəlmək lazımdır. 1 bölünsün kiçiyəf bərabərdir 1 böl 10 + 1 böl 5. Bunu da həll etmək üçün 5 və 10-u ortaq məxrəcə gətirək. 5 və 10-un ortaq bölünəni 50, xeyr, ən kiçik ortaq bölünən, yəni 10-u götürmək lazımdır. 1 + 2 də bərabərdir 3-ə. Kiçiyəfin qiymətini tapmaq üçün də 13-ü üçü tərsinə çevirmək lazımdır. Deməli kiçiyəf bərabərdir 10 bölünsün 3 və yaxud da 3/10. Beləliklə düzgün cavabı əldə etdik. Bu ədəd bizə xəyali mövqeyini göstərir. Gəlin daha yaxından baxaq. Gördüyünüz kimi, kiçik ev müsbət bir ədəd alınıb. Bu müsbət işarə bizə göstərir ki, cismin xəyalı düzgünün sol tərəfində alınır. 10 bölünsün 3 təxminən 3.33-ə bərabərdir. Deməli, cismin xəyalı təxminən buralarda bir yerdə alınacaq. İndi başa düşdük ki, cismin xəyalının mövqeyi bu nöqtədir. Növbəti olaraq xəyalin hündürlüyünü tapmaq lazımdır. Cismin hündürlüyü şərtdə 2 sm kimi verilmişdi. Gəlin bunu ekranda da qeyd edək cismin hündürlüyü 2 sm. İndi isə cismin xəyalının hündürlüyünü xətti böyütmə düsturunun köməyi ilə tapa bilərik. Gəlin bir az boş yer açaq. Xətti böyütmə düsturu bərabərdir xəyalın hündürlüyü bölünsün cismin hündürlüyü. O da bərabərdir mənfi kiçik f bölünsün d. Hərflərin yerinə qiymətləri qoyub hesablayaq. Yenə də istəsəniz, məndən əvvəl özünüz yerinə qoyub cavabı tapa bilərsiniz. İndi gəlin birlikdə baxaq. Hündürlükləri tapmaq üçün bayaqki koordinat sistemi bənzətməmizə yada salaq. Koordinat sistemində x oxundan yuxarısı müsbət, aşağısı isə mənfi götürülür. Xəyalın hündürlüyünü bilmədiyimiz üçün elə olduğu kimi də yazırıq. Cismimiz isə gördüyümüz kimi x oxununun yuxarısında yerləşir. Cismin üfüqi istiqamətdə harda yerləşdiyini heç bir fərqi yoxdur. Sadəcə x oxundan üzü yuxarı istiqamətdə yerləşməsi kifayətdir ki, düsturda cismin hündürlüyünü müsbət 2 santimetr götürək. Bu da bərabərdir mənfi kiçiyə, onu isə artıq tapmışdıq. Yəni -3.10 bölünsün d. Bu qiyməti də bilirik d -5-ə bərabərdir. Çünki o cismin məsafəsidir və sağ, yəni mənfi tərəfdə yerləşdiyi üçün -5 olaraq götürməliyik. İndi isə sadəcə bunu həll edək. Mənfilər gedir. 10 və 5 ixtisar olunur. Məxrəcdə 1 sürətdə 2/3 qalır. Hər iki tərəfi 2-yə vursaq h xeyal bərabər olacaq. 2*2 = 4. 4/3 və ya 3/4. Cavab budur. İndi isə gəlin bunun mənasını dərk edək. Hündürlük üçün müsbət bir qiymət aldıq. Xəyalın üfüqi mövqeyini də bayaq tapmışdıq. O bu nöqtə üzərində alınmışdı. Deməli xəyalın hündürlüyü də x oxunun yuxarısında olacaq. Ədədi qiyməti isə 4 bölünsün 3, yəni təxminən 1.3 yaxud 1.33-ə bərabər olacaq. Bu o deməkdir ki, xəyal cisimdən kiçik alınacaq. İndi isə xəyalı bu sxemdə təsvir edə bilərik. Müsbət 3/4 olduğu üçün üzü yuxarı çəkəcək. Son olaraq xəyalın xüsusiyyətini, yəni həqiqi yoxsa mövfüm olması tapmalıyıq. Əgər xayal cismi istiqamətindədirsə, bu mənfi mümkündür. Yox, əgər istiqamətini dəyişib çevrilmiş alınsaydı, həqiqi xayal olardı. Buradakı xayal da mənfiumdur. Beləliklə, şərtdə bizdən istənilən hər şeyi tapdıq. Məsələ həllini burada bitirə bilərdik. Lakin son olaraq bir şey də əlavə etmək istəyirəm. Güzgüdən keçən işıq şüallarını da sıxəmli təsvir edək ki, hər şey sizə daha aydın olsun. Çünki boyaq kimi hesablamalar edərkə, ki, müxtəlif texniki səhvlər edib yanlış cavablar almağınız mümkündür. Düzgün həll etdiyinizdən əmin olmaq üçün şura diaqramını çəkmək lazımdır. Şura diaqramını çəkmək üçün ik növbədə cisimdən x oxuna paralel gedən bir şura çəkmək lazımdır. Bu şura güzgüyə qədər paralel gedib, sonra güzgüdən keçərkən əsas fokus nöqtəsini uzaqlaşmış kimi görünəcək. Kəbətcəsinə belə çəkmək olar. Bu şura bu şəkildə geri qayıdır. Deməli çəkməli olduğumuz digər bir işıq şüası düz gəlib qütbdən keçməlidir. Deməli bu şura cisimdən qütbə qədər gəlir və qütbdə qırılaraq əks olunur. Buradan da görünür ki, bu iki şuə qırılaraq bir-birindən uzaqlaşır. Bu da o deməkdir ki, həqiqi xayal alınması mümkün deyil. Deməli bu məsələdə mühumi xayal alınması gözlənilən və düzgün olandır. Əlavə olaraq, bura bir göz yerləşdirsək görərik ki, bu iki şuə sanki buralardan bir yerdən gəlir. Beləliklə məsələni tamamilə həll etdik. Yəni tapdıq ki, xayal mühəmm olub, düzgünün sonunda alınır. Şuə diaqramı da sübut etdi ki, hesablamalarla tapdığımız hər şey düzgündür. Deməli, birinci cavabları hesablayıb tapmaq, daha sonra isə şura diaqramı çəkib onların doğruluğunu yoxlamaq hər zaman daha elverişlidir.